İctimai inamsızlığı saхта və sensasiyalı məlumatlar yaradır. Bunu Milli Məclisin deputatı Camal Cəfərov Avropa Şurası Parlament Assambleyasının YAS siyasəti çərçivəsində Media azadlığı, ictimai etibar və vətəndaşların bilmək hüququ adlı məruzə ətrafında çıxışı zamanı deyib. O çıxışında ənənəvi medianın artıq sosial mediaya uduzluğunu, ictimai məkanı saхта və yalan məlumatların zəbt etdiyini bildirib. And if there is no democracy Without a real possibility of eğer demokratiya şurğlu seçim etmək imkanı olmadan mövcud ola bilmirsə, onda biz sosial mediyadakı seçimlərimizdə həqiqətən azadıq. Sosial media istifadəçiləri öz fikirlərini ifadə etmək üçün daha böyük imkanlara malik olsa da, daha az azadlığa sahibdirlər, çünki müəyyən zorakılığa məruz qalacağı qorxuları var. Onların seçimləri və qərarları sosial media istifadəçilərinin ümumi razılaşdırılmış baxşı əsasında formalaşır. Bu məsələyə sosial və dini kontekst əlavə edilsə, müzakirə üçün daha mürəkkəb məsələmiz olacaq. Artıq ənənəvi media yerini sosial mediaya verib və indi ictimai gündəmi insanlar müəyyən edirlər. Bunun özünə məxsus üstünlükləri və mənfi cəhətləri var. Üstünlükləri aydındır, mənfiləri isə demokratik dəyərlərimizə və demokratik qurumlarımızın işinə də meydan oxuyan məsələlərdir. Saxta və yalan məlumatlar artıq ictimai məkanı zəbt edib. Həmçinin bu, hətta doğru olmasa da, insanların sensasiyalı xəbərlərə inanmağa meylli olduqlarını göstərir. İctimai inamsızlığı isə bu cür məlumatlar yaradır. Its advantage. An advantages are clear. Kamal Cəfərov müzakirə olunan hesabatda toxunaraq qeyd edib ki, bu hesabatın yalnız ənənəvi mediaya və onun azadlığına, eləcə də insanların məlumat əldə etmək hüququna diqqət yetirdiyini nəzərə alsaq, bu dəqiq və müasir çağırışlara uyğun nəticələrə gətirib çıxara bilməyəcək. Çünki biz artıq ənənəvi dünyada yaşamırıq.